Milli Olimpiya Komitəsində yeniyetmələrin Buenos Aires'də təşkil olunacağı 3-cü yay Olimpiya oyunlarında iştirak edəcək Azərbaycan nümayəndə heyəti ilə görüş keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə və digər rəsmilər iştirak edib. Tədbiri giriş sözü ilə açan Çingiz Hüseynzadə ilk öncə Azərbaycanın yeniyetmələrdən ibarət Olimpiya komandası haqqında iştirakçılara məlumat verdi. Komandamızın bundan əvvəlki Olimpiya oyunlarındakı uğurları barədə söz açan Çingiz Hüseynzadə Buenos Aires'də keçiriləcək 3-cü yay Olimpiya oyunlarında da idmançılarımızın ölkəmizi layiqincə təmsil edəcəyinə inandığını bildirdi. Qeyd edək ki, Azərbaycan yeniyetmələrin yay Olimpiya oyunlarında 9 idman növündə 17 idmançıla təmsil olunacaq. Argentinanın paytaxtındakı yarış oktyabrın 6-dan 18-ə qədər davam edəcək.